Tovuz rayonunda 10 yaşlı nərmini oğurlayaraq qətli yetirib meyitini yandıran şəxs saxlanılıb. Qafqaz İnfonun əldə etdiyi məlumata görə Baş Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti və Daxili İşlər Nazirliyinin birgə apardığı istintaq nəticəsində cinayəti törədən şəxs müəyyən edilib. O, artıq saxlanılıb. Məlumata görə, həmin şəxs nərminin qohumu olan bir kişidir. Gün ərzində dövlət qurumlarının məsələ ilə bağlı rəsmi məlumat verəcəyi gözlənilir. Allah rəhmət eləsin.